ilkinin babası öldü ziyarete, aldı da babamın cesedi. O işi töredenlere değsin, o şehri ona yakanlara değsin. Sizce ne için? Bak bu kadar işi ilkin üzerine yıkmak istedim. Ne oldu? İlkin evlenmeyip işsiz dikebilirim. Zahmet olmasın, zahmet olsun, araba sabahına da bir şey verin. Araba sabahını göreceğim. Hayırlı. Biraz mesafeler gözlüyüz, zahmet olmasa. Hürmetli kanalımız, sizler hal-hazırda Nermin hadisesine göre həbs olunmuş İlkin Süleymanov'un ailesi baş prokurorun karşısına yaşayıp... Mən Veliyeva Süraya, o kətdə doğulmuşam, o kətdə ailə qurmuşam. Bir dənə o kətdən dursun desin ki, o ailədə bir pis tərbiyəsiz uşaq olub. Siz İlkin Süleymanov'un nəyisiniz? İlkinin bübisiyəm. O evin yarısı bizimdir, yarısı İlkinindir. O evde bir küpültü gələndə bizim evde eşidilir. Yücelini biz eşitmədik orada. Uşaq saxlandı. Hamısı yalandı, iftiradı. Allaha and olsun. İlkinin babası Seyid kimi kişi olub. Bala, aldı da babamın üstünü o götürüb. Özü aldı da babamın özü deyib ki, mənim üstümü sən götür. O erməni ora top attı, dəymədi, geri qayıtdı. Hələ də onun götdüyü ocaqda durur. Ona and içirəm. Bax, o Allaha and olsun. Biz Süleymanovların ailəsinin heç biri bu işdə əli yoxdur. Bax, Allaha and olsun. Allahdan böyük hakim ola bilməz, ay bala. Bugün baş prokurorun qarşısına gəlmək məqsədiniz nədir? Məqsədimiz odur ki, biz başımızla dediyimiz sözlərə də, gəlişimizə də başımızla əminliklə cavab deyik. Biz ilkinin haqsız tutulduğunu hökumətimizdən, prezidentimizdən, Mehriban Əliyevadan, hamısından biz istəyirik ki, ilkin azadlığa buraxılsın. Nəyə görə bu 4 ay uzadılmalıdır? 13 ay bəs etmədimi bəyəm? 13 ay bəs etmədimi? 4 ay nəyə görə bu uşaq yatmalıdır? Nəyə görə? Biz onun əsasını bilməyə gəlmişik ki, görək bu 4 ay nəyə görə uzadılır? Bu 21-ci əsrdə budur mu bizim haqqımız? Bu hansı devirdə yaşayırıq ki, bu boyda haqsızlıq gedir? Bu boyda haqsızlıq niyə gedir ki? Bizim sabahımız nə olacaq? Bizim haqqımızı kim ödəyəcək? Bizim əzabımızı kim ödəyəcək? Bəsdir bu qədər, yetər. Şayələr gəlir ki, istintaq prosesində də Tuluq rayonunda bu iş araşdırılarkən bəzi nöqsanlara yol verir. Bu haqda nə deyə bilərsiniz? Ədalətli mi araşdırma gedir həmin müddət zamanı olur? Xeyr, zorakılıq, evlərimiz, evlərimiz 47 gündə itən Nərminin, 47 gün ərzində bizim evlərimiz heç bir an yoxlanılmayıb. Ancaq Nərmin Quliyeva tapılandan sonra evlər yoxlanıldı. Niyə bu əvvəldən yoxlanılmadı, sonradan Nərmin Quliyeva tapılandan sonra yoxlanıldı? Niyə? Nə idi səbəb? Nə idi? İlkin evi, o bizim o polislər duran yerdə, gediş-gəlişliyi yerdə heç 10 metri yox idi. Bu nə əcəb çıxıb ora baxmadıq? 7 gündə İlkin onu orada necə saxladı? Gəlin sual verək özümüz özümüzə. Necə saxladı? Nəyə görə saxladı? Nə edəcəkdi 10 yaşlı körpəni İlkin? Xanım, həmin müddət ərzində heç olmasa orada saxlanmasından bağlı bir nişanə, bir əlizi, bir sübut... Heç bir nə sübut yoxdur, nə əlizi yoxdur, heç bir polumuza qədər söktülər. Evimizin, kravatlarımızın üstünün palaz bərxanasına qədər apardılar. Əyin paltarlarımıza qədər apardılar. Ananın, atanın, bacının, qardaşın bir evin əşyası getdi. Nərmin Quliyeva qatilində necə 3 saatda ekspertiziya olundu Nərmin balamız. Ancaq bir evin əşyası, İlkin Süleymanovun evinin əşyası belə hamısı getdi. Ancaq bugünkü gündə bir nəticə yoxdur ortada. Bir nəticə, bir dəlil, bir sübut yoxdur. Niyə? Bir ildə 13 ayından gedir ki, bu evin əşyası ekspertiziya olunub qutarmadı mı? Anam, üzr istəyirəm, zəhmət olmasa. Keçin ora, orada müsahibəzi verin. Keçin ora, zəhmət olmasa. Yolu kəsmişsiniz. Keçin ora, xanım. Ara məsafəsini gözləyin, xanım. Keçin. Xanım, keçin ora. Xanım, zəhmət olmasa. Ay, xanım, yolda durmuşsunuz. O evdə... Keçin orada park var. Orada müsahibəzi verin. Məsələni qoruyuruq da, bekəmə sözümüzü deyik. Bekəmə sözümüzü deyik.
Ne bak, keşmişte de bütün dünya gözləyir İlkin azadlığa çıxmasını. Bütün dünya bilir ki İlkin haqsızdır. İlkin haqsızdır. Bəb o cənazə həmin sizin evin yanından taxılar. Bəli. Bax dünən də eyni sual verdim. İstəyirəm hal-hazırda jurnalistlər çoxdur onlar da içində. Bax yandırılmış meydin üzərində bizdə olan məlumata görə ayaqqabı və onun paltarı yanmamışdı bir hissəsi. Bax nə üçün bütün hər bir orqanı, bədəni yanan bir meyddə imini ayaqqabı, paltar hissəsi yanmışdı. Biz də onu o meydin yandırılmış vəziyyətə tapıldı. Biz də onu orada gördük. O uşağın ayağında ayaqqabı sağ idi, qolundakı bir paltarı sağ idi. Bizə də məmmalıdır ki, necə bu bədən yanır, bu paltar yanmır, bu ayaqqabı yanmır. Və yaxud yandırılan bir meydin necə o boyda saçı, o boyda bir insan yanır orada. Bir insan yanır, 10 yaşlı körpə insan yanır orada. Orada bir damcı iyi qoxu olmur. Nədən? Nədən? Bir dənə başayaqdır kənd yerində ocağa tutursan, bir saç tükü ocağa belə dəyəndə isi dünyadan belə çıxır. Nəcəb bəs o kətdə, o meyd, o ünvanda yandırıldı, İlkinin evinin qarşısı, Nazim müəllimin evinin arxasında yandırıldı, bu meyddən bir damcı iyi olmadı. Necə oldu ki bu meyit orada 10 dəqiqəyə bir meyit necə yanardı, bir uşaq necə yanardı? Biz də səbəbi bilmirik. Biz də səbəbi bilmirik. Bəzi səbəblər qoyulub ortaya araşdırılmır. Amma nəticəsi yox. Niyə? Ailənin üzvü olaraq nə deyə bilərsiniz bununla bağlı? Valla biz nə işlə nə deyə bilirik dediyimiz göz qabağındadır. Dediyimiz sözlər göz qabağındadır. Bir neçə suallar, bir neçə dəlillər, bir dəlil sübut yoxdur ki İlkini bugünkü halda ona görə 13 ayda saxlanılır. Niyə? Nəyə əsasən saxlanılır bu? Niyə saxlanılır bu? Bunun valideyninə, o qoca aqsaqqal atıya, anıya yazıqları gəlmirmi bu devləti? O da bu devlətin sakinidir. İlkin qatil deyil, bir kəlmə. Bəli, İlkin qatil deyil, azadlı. İlkinin hökumətimizdən azadlığını tələb edir. Süleymanov, sen sandın. Mən onu deyə bilərəm ki, istintak davam edir, istintak gedir. Hal-hazırda 13 aydır istintak gedir, 13 ayda hələ indiyə qədər bütün ailənin bir dənə öydə bir dənə əksisi qalmıyor. Hamısını götürürlər, ekspert aparırlar, yoxlayırlar. Bütün məhliyə, bütün polis idarəsinin bütün tərkibi səhər-səhər polis idarəsinin rəisi razmoda o həyətdə edilib 10 gün. Oradan bir dənə əsas tapmayıb. İlkin də 13 aydır türmədədir. 13 aya qədər İlkin hal-hazırda 3 vəkil var. O 3 vəkillər də iştirak edir orada. İlkin bugünə qədər bir dənə fakt tapmayıblar ki, o boyda qızın bir dənə saç tükürürsə də oradan tapmayıblar ki, bu budur. Üzür istəyirəm hamınızdan, tualetə qədər yoxlayıblar. Məhlənin bütün tərəflərini qazdırıblar, çıxardıblar. Heç bir fark yoxdur, bunların bizə yolu var. O rayonun rəhbəri, polis sisteminin rəhbərləri deyir, o olsun da deyir, siz bu jurnalistlərlə nə münasibətdirsə, davam edirsiniz. İşdən, bir qrupun işdən çıxardıb, bir qrupun qıskalayıb. O olsun da sizə elə günə salacaq ki, halınız olub yola çıxamayacaqsınız. Onda biz işimizi görəcəyik. Ona görə mən deyirəm, Respublikanın baş prokurorundan, prezidentdən, vitse prezidentdən, daxili işlər nazirliyindən, təhlükəsizlik komitəsindən hamısından xahiş edirəm ki, nə olar Allahınız olsun, nə olar bizə yazınız gəlsin, bu nəsil çürüyür. Böyük bir ziyalı 60-70 nəfər ali təhsilli olan bir nəsil. İndiyə qədər o nəsildən bir adamı polis çağırıb varışa nə demək sən dükür, tüyoğla daş atdı. Birdən-birə nə oldu, birdən-birə bir yazı. Siz bu sözləri kim demişdi rayonda konkret olaraq? Kağıtsızı. Yəni siz elə günə salacaq. Onu deyər, məsələn, mən həmin İlkinin bacısına rayon prokuroru deyib. Deyib, onsuz da 2-3 ay gözlük. Elə olacaqsa sizin imkanınız olmayacaq. Axırda siz, biz özümüz bilirik nə edəcəksə. Söhbət verir. Yəni, mənim deyəcəyim bu qədər. Bəs nəyə görə istintaq qərəzli olmalıdır İlkinə qarşı? Yəni sizin kənddə kiminlə? Bilirsiniz nəyə görə? Mən onu deyim də. Bu cinayət oldu 47 gün İlkin il həyətində bütün polislər axtardılar. Axırda bu məlumat gəldi, Respublika prezidentinə çatdı. Respublika prezidenti sərəncam verdi ki, prokurorluğa. Bu işi 3 gün müddətində araşdırmağa məlumat verib. Burada da prokurorluqdan nümayəndələr göndərdilər rayona. Getdi o da rəislə prokurora dedi, 3 gün müddətində bu tapılmalıdır. Həmin 3 gün ondan qabaq qızın atasına,
anasına deyiblər, sizin evladınız bu sıfatda gəlsə tanıyarsın, yəni ölmüş, yandırılmış vəziyyətdə gəlib oraya çıxsa nəyinlə tanıyarsın? Deyib ayağında çəkələt var filan rəkdə, əyində kutka var filan, o yandırılıb gəlib oraya çıxsın, çəkələt də, kutka da salamat qalıb. Krasovka da salamat qalıb. O yanıqdan da indir, hamımız müsəlman, hamımız bilir, bir də tük yandıranda iş çıxır, nə oldu boyda bədən yandı, ondan nöqtə boyda iş çıxmadı. Bunlar hamısı faktlardır. Hesab edirsiniz ki, meyit ora qıraq yerdən atılır. Yok, hesab edir, yok, fakt edir. Yandırılmış şəkildə gətirdim oraya. Önce özür istəyirəm ifadəmi. Ən çox da burada da şahı tamam yanıb kül olub. Ekspertlər deyir, araşdıra bilmədik. Dəqiqləşdirə bu nə tərdir, vəziyyət nə tərdir, nə tərdir. Bax belə vəziyyət budur. Mən onu bilirəm. Nərminin itkin düşdüyü vaxt İlkin Gilin evinə kimsə gedibdi? Nərminin itkin düşdüyü vaxtdan Toğuz rayonu polis şöbəsinin mən hələ nədir bu prokuratura. Öz qohumlarınızdan kimsə onu. Mən hamımız orada olmuş günündə. İlkinin üzr istəyirəm. İlkinin bacısı riyaziyyat müəllimidir. Həmin o tutulan yerdə İlkinin bacısı həmin günü 3-4 qrupa məşğələyə uşaq qəbul edib. İlkin sən gün, İlkin onu oraya gətdiyi günləri nətər oldu bir ilə qrupa getdi. Qonu qonşular hamısı bir-birinə qohumdurlar, gedir gəlirlər. Bütün günü o İlkinin atası xəstə olub. O xəstəliklə əlaqədar bütün qohumlar bütün gün orada olublar. Nə oldu bunu heç kim hiss eləmədi, bilmədi. Özü də ki, nətər, güya İlkin saxlandığı yerdə mənfi 4 dərəcə şaxta var. Heç bir şəraiti də yoxdur. Ha, burada 47 gün, mən onu dedim ki, ən sağlam bir adamı 47 gün yox, 17 gün o gör bu adam orada salmaz. Özü də deyirlər, uşaq kəndə xəstə olur, qrip xəstəsi olur. Orada o vəziyyətdə uşaq qalmaz da, mən onu demək istəyirəm. Vallahi indi mən özümlə ali təhsilliyəm. Mən də 75 yaşım var. Nə qədər dövlət işlərində işləmişəm. Mən bu günə qədər inanmazdım ki, belə bir haqq hesab ola. Həmişə dövlətimizin qanununa, qaydasına, sistemimizə arxalanmışam. Deyirəm, arxamızda böyük güc var. Ən böyük görürəm ki, o böyük qüvvə nə istəyir onu deyir, nə istəyir onu eləyir. Ona görə biz prokurorun həyətinə gəlmişik ki, biz nə nümayişə gəlməmişik, nə səsküyə gəlməmişik. İstəyirik ki, prokuror 4 ay bu vaxt uzadıb, prokuror bizə üzr istəyirəm. Bilir ki, ilkini bundan əvvəl 5 ay uzadılandı, 2 nəfərdən izahat aldı. O 5 ayda heç bir iş görülmür. İndi bunu təzdən artırmağın məqsədi nədir? Bax, bu 4 ay, indi öz aramızda 5 ayda 2 nəfərdən izahat alınıbsa, təzdən indi bu bir ayda 4 ay uzadılanda burada təzdən nə işlə biz məsələ həll edəcəklər. Sizin ailədən bəs kimdən izahat alınıbsa? Bizim ailədən yox, bizim küçədən, bizim kətdən 50 adamdan izahat alınıb. Bir adam deməyib ki, şübhələnirəm bu ilkin ola. Qonuya qonşuya deyir, sən nətər bu belə olmalı. Deyir ki, o mənim əlimdə böyüyüm, mən Allahımı dağım, nətər deyim ki, bu budur. Uşaq Moskvada qutarım, gəlib burada institutda imtihan verib, fərqlənməyə kim tam verdiyinə görə Moskvada qutarım. Orada stars olub. O tələbə yoldaşlarım, o birilə Moskvada oxuyanın hamısı yazıblar ki, ünlü müraciət edirlər. Biz bilirik ki, ilkinin bunda günahı yoxdur, 35 nəfə. Yani, istintakda sizin qonşularınıza konkret təzik olunub ki, bu hadisənin ilkinin törətdiyini desin. Ay ki, təzik olub deyəndə bunu polis gəl mənim yanımda demir. Bunu çəkir aparır, sıxırlar oraya. Onu çəkirlər. Sizə deyilibmi bu? Mənə təzik belə olub ki, mənə deyib get həyatını yaşa. Əmin polis idarəsi rəisi deyib sənin qardaşın oğlu belə doğranasıdır. Demişəm niyə? Deyir sizin diliniz yoxdur danışma. Qardaşın oğlu üzr istəyir. Əvvəldən axıra o qıza təcavüz eləyib, dırnaqlarını tutub. Ona görə sizin şəxsiyyətiniz olsun başqa. Sonra bunun uşağın atası bu ailə sirridir. Uşağın atası çıxdı televiziyada çıxış edir. Milyon səs toplamışdı onda. Dedi, mən ailəsiz qaldım ay cəhəmat. Mən sirrim, ailə sirrim, zat sirrim. Mənim uşağım xəstə olduğuna görə öyləndirməmişəm. Bunun bu qabiliyyəti yoxdur. Ondan sonra bu tamam getdi. İndi deyirlər ki, Şərifin o qızı kənin 3 qızı var. Mən bu ilkin də ailəsiz, uşaqsız onu paxıllıqla eləyir. Ay deyir ki, ay bax nətər ol onun 3 qızı olmaya oldu. Mən də onu yandıracam. Belə haqqı səb olar. Nə bilim qadağız alayım da bu. Bu. Da nə? Süleymanov, Hüseyin Salmanov. Nərmin Quliyeva günə də qonşu yox, bir 400-500 metr məsafəmiz var onlarla bizim. Hadisə yeri idi, körpə uşaq itmişdi, gedirdi ora. Bəs orada polis itçiləri, rəisimiz Şirzad Əskərov hamısı orada olaraq belə axtarışlar gedirdi.
Axtarışlar belə küçələrdə gedirdi. Başqa indi onların öz işləri də necə axtarırdılar, necə eləyirdilər. Biz onu bilmirdik. Bir dəfə gedirdik, onun şahidi şəxsən mən oldum. Polis işçiləri qızın anasından, otaqları belə hərrəndi, anasından onun gündəliyini istədi. Gündəliyini istədi, gündəliyini istəyib stolun üstündə varaqlayanda biz də belə sevincək dururuq ki, ay Allah, nə ola, bu uşaq salamat tapıla deyə Allaha dua edirdik. Bu gündəliyi varaqlayanda dedi ki, bəs deməzsəmi, indi bu gündən gündəlikdən bəllidir ki, bu uşaq hanı necədir. Sonra, onu biz deyə bilmərik, onu polis işçiləri bilərdi, onu polis işçiləri bilərdi, gündəlikdən bəllidir ki, nədir. Biz onda sevindik ki, o polis işçiləri yoxladı, orada onu o axtardı. Sonra mən prokurorluqda oldum, elə bir moment oldu ki, biz küçədə dayanır, avtobusa minirdik, biz yoldaşımla getdim. Biraz işimiz var idi. Bu işlə əlaqədar olaraq bizim bu Nərmin Quliyevanın nənəsi Minayə xanım da gəlinləri də bu maşındaydı. Biz də getdik eyni maşında, eyni taksidə də, elə oldu taksidə də biri olundu. Getdik prokurorluğun qarşısına. İnanırsınız, and olsun Allaha, and olsun Allaha. Burada bu həyətdə gözlənişi gözləyirik ki, qəbula. Bu Minayə xanım həmən o prokurorun qarşısında özünü öldürürdü. Mənim Allahım haqqı özünü öldürürdü ki, bir dənə ziyalı bir müəllimin, bir savadlı bir evladını tutub bir yazıq adamı ora salmaqla deyil. Bunu Nərmin Quliyevanın nənəsi Minayə xanım dedi ki, bunu tutub ora salmaqla deyil, xalqın uşağını tutmaqla deyil, xalqın uşağını buraxsınlar. Mən Şirzad Əskərovu tutduracam deyə Minayə xanım deyirdi. Bəli, polis rəisi Şirzad Əskərovu tutduracam deyə Minayə xanım deyirdi. Bəs Minayə xanım susmuşdu. İlkini qatil bilmirdi. Həqiqətən də ilkin qatil deyil. Bəs Minayə xanım, nə oldu bugünkü gündə? Səni də mi susturdular? Ki bugünkü gündə siz qatil ilkindir deyə. Niyə deyirik? Niyə? Bizə oxardan deyirlər, biz də belə deyirik. Bizə oxardan deyirlər, biz də belə deyirik. Nədir oxardan onlara deyiləcək bir söz? Kimdir yuxardan onlara deyən ki, ilkin qatildir? Bütün dünya bilir ki, ilkin qatil deyil. Bütün Azərbaycan ölkəsi bilir ki, dünya bilir ki, ilkin qatil deyil. İlkinin azadlığını biz istəyirik. Ancaq ilkinin azadlığını. Başqa heç nə istəmirik həyatda. Ancaq azadlığa çıxmasını xahiş edirik. Bütün başçı otunu, hamıdan, bütün dünyadan xahiş edirik ki, bizim ilkinimizi buraxsınlar. İlkin haqsızdır. İlkin haqsızdır. Və salam bu qədər. Bəli, haqsızdır. Bəli, varsan. Çanda bir də çəkəcəm. Hörmətli kanal olan izləyiciləri, hal-hazırda biz baş prokurorluğun yanındayıq. Bu günlərin Tovuzda baş vermiş hadisə ilə bağlı Nərmin Quliyevin ölümü ilə bağlı onun qarşı tərəfi olan İlkin Süleymanovun valideynləri baş prokurorluğun qarşısına gələrək etiraz edirlər. Onlar bildirirlər ki, İlkinin həbsi qanunsuzdur və o bu cinayəti törətməyibdir. Qeyd edək ki, dünənlərin İlkin Süleymanovun məhkəmə prosesi keçirildi və Nəsimi rayon məhkəməsinin qərarı ilə həbs müddəti, daha doğrusu prokurorluğun sanksiyasına sanksiya verdiyi Nəsimi rayon məhkəməsi ilkini daha 4 ay azadlıqdan məhrum etdi. Biz hal-hazırda kanal 13 olaraq bu məsələni canlı yayında veririk və ilkinin valideynlərinin bəziləri hal-hazırda baş prokurorluğun qəbulundadır və gözləyirik ki, onlar baş prokurorluqdan çıxsın və biz yayımızı həmən vaxtı yenə də davam etdirəcəyik. Biz deməyə davam edin, ən son məlumatları kanal 13-dən biz sizə verəcəyik. Bu videonu bəyənin, paylaşın ki, daha çox insan bu videonu izləyə bilsin. Yanmış yanan halı tapılmışdı. Onu da ilk görən qardaşım ilkin olmuşdu. O dərhal qonşulara məlumat verib, qonşuların vasitəsindən tez söndürmüş və köməkli ilə polisə məlumat verilmişdi. İlk şahid kimi 6 yanvardan tutulmuşdu və o tarixdən bu tarixə qədər istintaq gedir. Biz də bu ilkinin bu cinayətlə heç bir əlaqəsinin olmadığını dəfələrlə biz bildirmişik. Bu cinayətdə ilkinin heç bir suçu olmadığını, ilkinin ilk şahid kimi olduğunu demişik hər dəfə. Çünki ilkin özü də 23 yanvar apellyasiya məhkəməsində vəkillərin vasitəsində ilk görüşündə də vəkillər onunla görüşmüşdü. Orada da bu cinayətin onun tərəfindən törədilmədiyini demişdi və həmçinin ona ağır işgəncələr verilərək
bu cinayeti onun boynuna zorla koyulduğu ve valideynlerle təhdid olunduğunu bildirmişdi apellyasiya məhkəməsində. Bugün uzun müddət prosesdən uzun müddət keçməsinə baxmayaraq 13 ay tamam oldu. Yenidən 4 ay məhkəməyə müddət uzadıldı. Gördüyünüz kimi atam da buradadır. Qoy gəlsin, atam da gəlsin. Rayondan gəlib atam da. O da artıq dözə bilmir. Yaşlı adam 86 yaşı var. Müəllim işləyir, 50 il müəllim işləyir. O da şəxsən baş prokurorun şəxsən qəbuluna girmək istəyir ki, mən baş prokurora inanıram. Çünki baş prokurorun araşdırmışıq, biz də məlumatdan, internetdə olan məlumatları, onu tanıyanlardan araşdırmışıq ki, baş prokuror həqiqətən də Kamran Əliyev ədalətli insandır. Onun ədalətinə güvənərək atam dedi ki, mən şəxsən görüşmək istəyirəm ki, mən onun gözlərimə baxsın və mən bəzi məlumatlarına çatdırmaq istəyirəm. O da indi bu gün gəldik, bizi ağır cinayətlərə yönləndirdilər ki, Nemət müəllimlə görüşək. Nemət müəllimlə görüşməyə dedim, tövsiyə edirlər. Yenə Nemət müəllim kimdir orada? Ağır cinayətlərdə səhvənin şöbə müdürüdür, şöbə müdürüdür, general rütbəli şöbə müdürüdür. Mən bu qədər, yəni bizi artıq bugün yönləndirdilər ora. Bugün baş prokurorun yəqin ki, vaxtı olmadı. Yönləndirdik, biz ağır cinayətlərə getməliyik ora. Sonra baş prokurorla görüşmək istəyirik. Hə, biz baş prokurorla görüşmək istəyirik, atam şəxsən görüşmək istəyirik. Danışdı, mən ona inandım. Əgər o dediklərini eləsə, bunda ilkinin günahsız olduğunu biləcəklər. Çünki ilkinin günahsız olduğunu, günahlı olduğunu sübut edən heç nə yoxdur. Nə dedilər sizə? Dedilər ki, gedin, kimin yanına dedin? Nemət müəllimin yanına. Hə, Nemət müəllimin yanına gedin, ondan danışın, ərzənizi verin. O gəlif verəcəkdir bizə, biz də baş prokuroru göndəririk. Baxın, özür istəyəm, mən sən... Yəni, baş prokurorun göstərişi ilə müddət uzanılıbdır, yəni təqdimatı ilə. Nəyə əsasən bu istintaqın uzanılmasına? Ona görə gəlmişik ki, görək səbəb nədir ki, onu artırırlar. Yəni, burada baş prokurorluqda özləri açıqlamadılar mı? Nəyə görə uzadılmasına qərar verirlər? Ərzələn şöbəsinin müdürüdür, başqa bir şey görür. O da deyir... Sizi qəbul edən Eldar Sultanov idi? Yox, Nemət. Yox, şöbə müdürü idi. Azim edib qəbular, indi adını unutdum uşaqlarda. Əzələr şöbəsinin qəbul şöbəsi müdürü idi. Eldar müəllimin müavini idi. Eldar müəllimin müavini idi. Yəni, bilirsiniz, bu məsələdə biz 13 aydı ilkinin bir cinayətlə əlaqəsi olmadığını və cinayəti başqaları tərəfindən törədildiyini faktlarla, bəzi məlumatlarla rəsmiyyətlə göndərmişik. Prokurorun istintaq idarəsində. Amma göndərimiz o rəsmi verdiyimiz məlumatlar araşdırılmır. Əslində araşdırmaq əvəzində tam tərsinə olaraq gizlədilir. Bir çox faktlar var ki, ümumiyyətlə ilçinin bu cinayətlə əlaqəsi olmadığını göstərir. Digər bir çox faktlar var ki, bu cinayət başqaları tərəfindən törədildiyini çılpaqlıqla ortaya qoyur. Amma çox təəssüflər olsun ki, bu günləri həmin o verilən faktlar araşdırılmır. Niyə araşdırılmır? Nə üçün bu cinayətin əsl səbəbkarları çıxmağını istəmirlər? Səbəb nədir? Onu da biz vermişik hamısını, araşdırmırlar. İndi müəyyən məqamlarda onu da inşallah ümid edirik ki, haqq yerini tapar. İndi bugün bizə göndərdilər baş prokurorluğa ağır cinayətlərə. Gedək orada da görək bizə nə deyəcəklər. Amma yekun olaraq sizə nəsə bir söz verir? Yekun olaraq heç bir söz verilmədi. Əlbəttə ki, onlar deyir, heç bir su yoxdursa buraxılacaq. Belə ümumi söhbətlər elədilər. Yəni, bunlar da biz aslında görüşdüyümüz adam adı unutdum əslində. Nemət müəllim yanına göndərdi. Onun səmimiyyətinə biz inandıq. Çünki o inandıq ki, və özü də sonra bizlə görüşəcəyini söz verdi ki, sonra bir daha sonrasında görüşəcəm. Biz prosedur qaydaları olaraq Nemət müəllimlə görüşün, ondan sonra biz bura gələrik. Biz də Nemət müəllim görüşünə getmişdik, bir vaxt əvvəl getmişdik. Yəni, bilirsiniz, danışacaq sözlər doğrudan o qədərdir ki, inanın Allaha, mənim bu artıq nə danışacağımı, o qədər faktlar var ki, o qədər şeylər var ki, danışmalısınız. Oturub saatlarla mübarək danışmaq olar ki, ilkin cinayətkar deyil. Baxın, sadəcə bir faktı deyil. İlkin cinayətkar olmamasını göstərən o qədər dəlillər var ki, məsələn, ilkin həmin 47 gün müddətində toyda olub, xeyirdə olub, şəhərdə olubdur. İlkin valideynlərindən qalıb, bacımcından qalıb. Atam özü həmin qız itməmişdən bir 10-15 gün qabaq atam ağır xəstə olub, evimizə o qədər gələn gedən olubdur. O həmin deyirəm ki, atamın özü çıxıb ora, elektrik işindən bağlı dekabr ayının axına yaxşılaşmışdı. Əgər orada hər hansı bir insan belə biz nəsə bir şey olsaydı, atam onu görərdi. 47 gün müddətində o qız necə saxlandı orada? Əl açıqmı qaldı, bağlı mı qaldı, ağız açıqmı qaldı, bağlı mı qaldı? Ağızı bağlı qaldı, heç bir infrastruktur yoxdur, daha tez ölmək ehtimalı var. Necə oldu bu? Ağız açıqsa, qalıbsa, bu qız qışqırmadı mı? Kənd yerində bunu eşitmədilər mi? Əlində, qolunda bir iz olmadı mı?
Bunların hamısı bu bir tərəfdən. Digər tərəfdən saxtakarlıq deyim sizə. Dəfələrlə demişik, polis rəisinin 3 gün qabaq bu qızın atasından soruşmağı ki, qızınız nəyindən tanıyarsa, tanınmaz halda olursa. Bu özü bir faktdır ki, artıq 3 gün qabaq bəlli olub ki, necə bilə bilər ki, qız sağ, nədən bilər, bəlkə qız diri gələcəkdir, bəlkə sağ tapılacaqdir. O sualı verməyin özü nə deməkdir? Təəssüflər olsun ki, daha doğrusu təəccüblü deyil ki, qız da elə o cür tapıldı. Bunun özü daha ciddi şübhələr, burada ciddi məqamlar yaratmıyorum ki, bu nə sualdır? Daha sonra polis təhsilinin sırğa məsələsinin axtarılması, qızın atasında oraları ətrafı qazdırması, ondan sonra yalandan məlumatlar verilməsi, İlkin haqqında qızın anasının yalan-yalan məlumatlar yayması ki, İlkinin bu məlumatları kimdən alıbdır? Qız sağ çıxıbdır, İlkin qəbristanlıqda olubdur, bir gün qabdır. Kim verir bu məlumatları? Axı çıxsın desin, yalan məlumatlar olduğunu bu bir ana necə sakit dura bilər buna görə ki, bu məlumatlar verilir və bu da normal qəbul ola bilər? Yox, bu mümkün deyil. Bunun hamısı dezinformasiya yayılırdı ki, güya İlkin gilin evindən qanlı əşyalar tapılıbdı, yoxdur, elə bir şey, heç bir, elə bir şey yoxdur. Güya İlkin qızı sağkən video çəkiliş alıbdı, ilk vaxtlar kənd camiatından heç kim inanmırdı ki, belə bir şey var, heç kim. O vaxtı biraz biz də özümüz də çox dəhşətli bir şoka düşmüşdük. Onda dezinformasiya yayıldılar ki, belə-belə. Sonra hamısı da sübutlar oldu ki, yalan məlumatlardır. Vəzifəli şəxslərə aladırdılar ki, güya ki, qanlı əşyalar tapılıb, güya ki, video çəkilibdir. Han olar, göstərsinlər, han olar. Bizim evimizdə Nərminin saxlandığı deyilən otaqda 47 gün müddətində saxlanmış olsaydı o qız, ən azından mən 47 demirəm, 7 dənə sübut çıxardı. Ayın 6-sına ilkin tutub 10-una qədər orada saxlandığı müddətdə polis orqanları ham gəlib həyatımızı yoxlamışlar. Allah şahiddir, tam bütün qonşular ham oradaydı. O müddət ərzində nə oldu? Heç nə tapılmadı. 9-dan 10-dan keçən gecə evimizə həm gizli girib polis rəis tərəfindən, gizli girir. Həm də ki, orada işgəncə verilib, zorunlu onun təhdidlə, valideynlərlə təhdid edərək. Ev bütün nümayəndən axtarılması şərait yaradıldı. 4 gün evlər bütün axtarıldı. İlkin Süleymanovun, bizim evlər də axtarıldı. Nə oldu? Onda heç nə tapılmadı. 9-undan 10-una keçən gecə nə oyun oynadılarsa da sabaha dedilər ki, hə, İlkin etiraf edib ki, mən etmişəm. Nədən? Çox xoşdur. Əgər, doğrudan da təəccüblü bir məsələdir. Sualı sizə verirəm, bəli, baxın. İlkin əgər bu cinayəti etiraf eləmişdirsə, onda cinayətin motivi nədir, hələ bu günə kimi bəlli deyil. Nədən eləyibdir? Bu cinayəti bu insan boynuna alıbsa ki, bu eləyib deyirlər səmmi, onda itiraf eləsin nəyə görə? Bunun cinayətin səbəbi yoxdur, motivi yoxdur. Motiv də gizlədilir, cinayətkara da gizlədilir. Amma Allahdan böyük heç bir qüvvə yoxdur. Əminəm ki, Allah da Allah bunun tez bir zamanda sınaşılmasını təmin eləyəcək inşallah. Allah ümidimiz böyük. Siz gedirsiniz ora? Bəli, biz ora gedirik. Təşəkkür edirsiniz, çox sağ olun. Allah da inşallah. Biz əslində iş verilmiş. Əgər sizin fəaliyyətiniz olmasaydı, kimə indi iş verilmiş, kim deyib həbsdə yatırıb, özü ən ağır cinayətdir. Ancaq ilkinin günahı yoxdur. Kim baxır ki, onun cinayəti var ya yoxdur. Özləri qərar verir, özləri də icra edir. Biz açığı, mən də vatanla eyni qənaətdəyəm. Biz baş prokurorluğun da həmçinin də prezidentimizin bu məsələdə obyektiv həmən məlumat olduğu kimi çatsa bu məsələ əminəm ki, öz həllini həmin dəqiqə tapacaq, buna şübhəm yoxdur. Bizim də elə sizin vasitənizlə çatdırmaqdan niyyətimiz odur ki, bəzi qüvvələr imkan vermir ki, bir hadisə olduğu kimi respublika başçısına, prokurorluğa çatsın, imkan vermirlər. Ona görə də bizim sizin dəstəyinizə ehtiyacımız var ki, bu hadisə olduğu kimi çatsın və belə bir xalqın arasında ictimai məsələdə bir insanın günahsı var, qurban verilməsinə şərait yaranmasın. Çox sağ olun. Onlar çalışır ki, ilkini qurban versinlər. Özlərinin əvəzinə ilkinənin cəzanı çəksin. Ancaq mən elə hesab edirəm ki, prezident bilsə, bu faktları aydın eləyəcəkdir, biləcəkdir ki, günahsızdır, onu buraxacaqlar. Ümidimiz bəli var. Canlı çəpər yaradıqlar, imkan vermirlər ki, bizim fikrimiz prezidentə çatsın. Təsəvvür edin, bu işlə bağlı ciddi şahidlər var. Vermişik, dindirilmir. Çox maraqlıdır. Niyə dindirilmir? Şahidlər çox şey, faktı görən şahidlər var ki, hadisənin necə olacağı, üstü asılacağı qədər rahat şahidlər var. Bir çox faktlar var, biz verə bilmirik. Çünki verdiyimiz faktların çoxu araşdırılır, gizlədilir. Niyə dindir? Əgər doğrudan cinayətin asılmasına şəffaflıqsa... Gizlədilir, yox zərərsizləşdirilir. Əgər doğrudan da cinayət maraq... düzgün araşdırılmır da, araşdırılmır. Necə təsir edirlər şahidlərə? Yox, ümumiyyətlə ki, verdiyim şahidlər dindirilmir. Dəfələrlə demişik, rəsmi məlumat vermişik. Özümüzə dəfələrlə deyil, niyə dindirilmir?
Çok maraqlı. Hatta rayonda, prokurorluqda, rayonda izahat alınarken qonşulardan izahatı alırlar. Rayonda prokurorluqdan prokuror əməkdaşı var. İzahatı alır. Adam deyir, dikte edir. Sonra oxuyur ki, mənim dediyim kim deyir. Deyir, ah, mənim dediyim kim deyir. Niye bunu səhv yazırsınız? Cırdırır, tərzdən yazır. Bu necə olan şeydir? Bunun özü bir ciddi problem deyil mi bu? Nədir maraq? Maraq, bəli, maraq nədir burada? Əgər obyektivlikdən söhbət, kimi gizlədirlər, kimi qoruyurlar? Aydın məsələdir, bəlli məsələdir. Biz də ona çatdırmaq istəyirik ki, dövlət başçımıza. Bu, saxtakar məmurların xalqı əzməsinə imkan vermir, verməsin, eşitsin, bu şəkildə də verməsin. İmkan verməsin ki, bir sadə bir vətəndaş, mən üzr istəyirəm, mən heç bir partiyanın üzrü deyiləm. Adımıza o qədər söz qoşdular ki, başlanmışdı. Amma mən, valla, bazıların müəllim istəyir, hamısı yaxın üzrlər. Qardaşım, bunlar yaxın üzrlər. Mən başa düşə bilmərəm, hər variantı hələ atırdılar ki, bizi, hər variantdan bizə bir problem yarasınlar. Çox təəssüf edən, inşallah, bəzi məqamlar var, yenə deyirəm, adam yadına düşür, getsə yadına düşür. O qədər saxtakarlıq edirlər ortada, o qədər. Bu saxtakarlıq edən də müəyyən bir təbəqədədir. O təbəqədədir, biz istəyirik o təbəqədə asılsınlar hamısı. Bu gün 47 günlük ağır bir cinayətdir. Şifahi sözlərə əsaslanmamalı, kiminsə təxəyyülünün nəticəsi kimi müəyyən saxta faktlar əsaslanıb istintaq getməməlidir. 47 günlük cinayət real faktlar əsasında gedilməlidir. Bugün ilkin fərziyyələr yürüdür bu istintaqı aparan rəhbər və müstəntiq. İlkin güya bu cinayəti sinif yoldaşı Şərifə paxıllıq etdiyi üçün eləyibdir. Nə paxıllıq? Yəni artıq bunlar Nərminin atasıdır da Şərifə. Bəli. Nəyinə paxıllıq eləsin? Nəyinə? Axı, bilmirəm. Artıq bu çox xoşa gəlməz bir variantdır. Şifahi sözlə ki, İlkin bu cinayəti edib. Əgər ilkin etsəydi 47 günlük cinayəti, sən faktını, real faktını qoya bilərdin. Onu sakit edir. Qoya bilməz səndə. Çünki ilkinə aiddir o cinayət. Əgər ilkinə aid olsaydı, yenə biz deyirik, dəfələrlə deyirik, ilkinlə bir evdə yaşamış qardaş bacısı olaraq, valideynləri olaraq yenə deyirik, ilkinə aid deyil bu cinayət. İlkinə aid olsaydı, real faktlarını qoya bilərdilər. Şifahi sözdən cinayət ispat olunmur. Sadəcə bir şey düşünün ki, 13 aydı cinayətin motivi ortaya qoyulur. Qoya bilmir. Qoy gizlədilir, qoya bilmir, yox gizlədilir. Motiv çıxsın ortaya. Hanı motivin, cinayətin motivi nədir? Yoxdur 13 aydı. Çünki gizlədilir. Siz sağ olun. Mən demirəm ki, bu cinayətlə bağlı sübutlar axtarmağa çalışmadılar. Çalışdılar. Rayon polis şöbəsi çalışdı. Hamısı da şov oldu. Sağ olsun dost qardaşlar, hamısı məlumatlar verdilər. Saxta sübutlar axtarmağa çalışdılar, iş olunduqlar üçün geri çəkdilər. Nə kimi saxta sübutlar? Məsələn, sizə deyim, başlanğıc deyəndə siz deyim, evimizə girdilər 9-dan keçək bizə, gizli şəkildə. Sizcə bunu girməyə ixtiyarı var? Yoxdur da, bilirsiniz ki. Əmlak toxunmazlığı var, dövlətin qərarı var, konstitusiyada. Əgər məhkəmə qərarı var isə gəlin məlumat verməlidirlər. Məhkəmə qərarı da yox idi, bildiyinizə görə. Olmuş olsa belə gəlin məlumat verməlidirlər, gizli şəkildə girməməlidirlər. Şərifin atasına yer ətrafı qazdırmağı qazdırmamalı idi. Orada cinayətə dair sübut tapıla bilərdi. Ətrafı niyə qazdırılıb o? Atasının polis rəis tərəfindən ətraf qazdırılıb. Sonra cəsədin yanında. Üzr istəyirəm. Sırğa axtarışında oldular ki, dəfələrlə biz bunu məlumat verdik. Daha sonra nə bilmən, ilkinə boş-boş vəzifəli rayon vəzifəli şəxslər tərəfindən ilkin adına boş-boş yalandan məlumatlar şayələr yaydılar ki, video çəkilişi var, qanun dəyişikliyi var, nələr var. Bu məlumatların hamısı saxtalıq idi. Atdılar ki, bunu nəsə ortaya çıxartmaq üçün nəsə bir şey çıxarsınlar. O da biz onlar məlumat gəlir bizə çatdırdı, bizə məlumat verdi bu lazım orqanlara və inanıram ki, həmin lazım orqanlar, yəni dövlət bir çox qurumlar ona müdaxilə edir və inanıram ki, ədalətli araşdırmasını onlara tələb edirlər və ümidimiz ona görə çoxdur. Yəni sizin vasitənizə yenə deyirəm, bizim məqsədimiz bu vasitənin çatdırılmasıdır.